27. suala. Yazıb ki, sinüs x bərabərdir %99 tənliyinin 0, 2 pi, yəni 0-dan 360-a dərəcəyə qədər neçə kökü var? %99-u harda alındığını bilmirəm, çünki cədvəldə yoxdur. Amma məncə fərqi yoxdur, köklərin sayını istəyir. Məsələn, elə bunu düşünün ki, sinüs x bərabərdir 2-də 1 kimi düşünün. Məsələn, 2-də 1-i cədvələ baxanda rüblərdə harda alırdı? Bir gəlirdi, birinci rübdə 30-da alırdı, bir də ikinci rübdə alırdı, 150-də alırdı. Daha üçüncü rübdə mənfi idi, dördüncü rübdə mənfi idi. Yəni, hər bir sinus qiymətli oblastından olan bir ədədi 4 rüb içərisində müsbətlər üçün də 2 yerdə alır, mənfilər üçün də 2 yerdə alır. Məsələn, bunu mənfi %99 da versəydi, fərqi yox idi, 2 yerdə alacaqdı. Deməli, isə kök olur, 2 kök olur. Hansılardır? Bilmirəm. Onlar arqla yazırdıq. Arq sinus 0-tan %99 1 idi. Bir də pi çıxılsın arq sinus 0-tan %99 1 idi. Yəni, bunlar sələlik maraqlı deyil. Deməli, 28 elədi. Çünki kosinusda 4 rübü var. 2, 1-ci ilə 4-cü rübdə müsbətdir. 2-ci ilə 3-cü rübdə mənfidir. Müsbətləri də 2 yerdə alır. Mənfiləri də.